Oktyabrın 20-sində İqtisadiyyat Nazirliyinin dəstəyi, Azərbaycanlı İxracın və İnvestisiyaların Təşviqi Fondunun təşkilatçılığı ilə Azərbaycan Körfəz Ərəb Dövlətlərinin Əməkdaşlıq Şurasına üzv ölkələrin biznes forumu keçilib. Biznes forumda çıxış edən İqtisadiyyat Naziri Şahin Mustafayev təşkilata üzv dövlətlərlə Azərbaycan arasında siyasi əlaqələrin yüksək səviyyədə olduğunu, qarşılıqlı hörmət və dostluq münasibətlərinin uğurla inkişaf etdiyini diqqətə çatdırıb. Yüksək səviyyəli qarşılıqlı səfərlərin əlaqələrin genişləndirilməsi baxımından əhəmiyyətini vurğulayıb. Nazir Şahin Mustafayev bildirib ki, Azərbaycan siyasi sabit, təhlükəsiz ölkədir, xalqla iqtidar arasında böyük etimad və bağlılıq var. Növbədə mən qeyd etməliyəm ki, Azərbaycan Körfəz Əməkdaşlıq Şurası üzv ölkələri ilə əməkdaşlığa böyük önəm verir. Bu ölkələrlə Azərbaycan Prezidentinin səyləri nəticəsində siyasi əlaqələr çox yüksək səviyyədədir və Cənab Prezidentin tapşırığı ilə iqtisadi, ticari əlaqələrin də səviyyəsini yüksəltmək üçün müvafiq tədbirlər görülür. Bugün bildiyiniz kimi Azərbaycan Körfəz Əməkdaşlıq Şurası üzv ölkələri arasında ilk biznes forumu keçirildi. Bu forum çox böyük maraq doğurur. Həm Körfəz Əməkdaşlıq Şurası üzv ölkələrin sahibkarları çox böyük maraqla yanaşırlar. 100-ə yaxın sahibkar kəşf ölkələrinə iştirak edir. 100-dən çox sahibkar Azərbaycandan maraq göstəriblər. Hesab edirəm ki, bu forum ölkələrimiz arasında, Azərbaycan və kəşf ölkələr arasında biznes, ticarət, iqtisadiyyat, investisiya sahəsində əlaqələrin inkişafı üçün böyük imkanlar yaradır. Foruma böyük əhəmiyyət verirəm. Əminəm ki, bizim sahibkarlar və qarşı tərəf bu forum imkanlarından istifadə edəcək və Azərbaycan kəşf ölkələri arasında iqtisadi, ticari, investisiyalar, turizm sahəsində nəticələr daha da yaxşı olacaq. Körfəz Ərəb Dövlətlərinin Əməkdaşlıq Şurasının baş katibi Əbdüllətif bin Raşid Əl-Zəyyəni Azərbaycanın dövlət müstəqilliyinin bərpa olunmasının 26-cı il dönümü ilə bağlı təbriklərini çatdırıb. Azərbaycana ikinci dəfə səfər etdiyini qeyd edən Əbdüllətif bin Raşid Əl-Zəyyəni ölkəmizin yüksək inkişafını vurğulayıb. Bidayətən ərfa əsmayat-ı şükür və təqdir lifəxamət-i rəis. Əlbəttə ki, bildiyiniz kimi biz Azərbaycanla müxtəlif sahələrdə əlaqənin inkişafında böyük əhəmiyyət veririk və bunun bariz nümunəsi kimi Körfəz Əməkdaşlıq Şurası Baş Katibliyi ilə Azərbaycan Respublikasının Xarici İşlər Naziri arasında 2013-cü ildə imzalanmış anlaşma memorandumu böyük rol oynayır. Bu memorandumun müddələrinə əsasən biz hal-hazırda bugünkü deməli iş adamları forumunu keçiririk. Bizim əsas hədəfimiz Azərbaycan ilə Körfəz Ərəb ölkələri arasında müxtəlif sahələrdə, o cümlədən siyasi, iqtisadi, ticari, investisiya, turizm, kənd təsərrüfatı, bütün sahələrdə əlaqələrin inkişafı istiqamətində müvafiq tədbirlərin və proqramların hazırlanmasıdır və biz də Azərbaycan tərəfi ilə əlbəttə ki, burada bir çox imkanlar mövcuddur. İstər Azərbaycan tərəfində, istərsə də Körfəz Ərəb ölkələrində, əsasən də hal-hazırda ticarət, turizm, kənd təsərrüfatı kimi sahələrin inkişafına deməli və otel biznesi məsələlərinə biz böyük əhəmiyyət veririk və bu da bizim proqramımızın, bizim tədbirimizin əsas istiqamətlərindəndir. Sadi və ticari. Biznes forum çərçivəsində Azpromo ilə Kəş Ticarət Palataları Federasiyası arasında qarşılıqlı əməkdaşlığa dair Azpromo ilə Səudiyyə Ərəbistanının Yanbu şəhərinin Ticarət və Sənaye Palatası arasında qarşılıqlı əməkdaşlıq haqqında və Azərbaycan Standartlaşdırma İnstitutu və Kəş Standartlaşdırma Təşkilatı arasında anlaşma memorandumları imzalanıb. Biznes forum çərçivəsində iş adamları arasında iki tərəfli görüşlər təşkil edib, əməkdaşlığın genişləndirilməsi məsələləri müzakirə olunub. Cabir Məmmədov, Rüqən Nəcəfzadə, Cəlil Rəcəbli, Səs TV.